Balaca mələk Nəslihan Araz Türkiyə vətəndaşıdır. Azərbaycana nənə və babasını ziyarət etməyə gəlib. Həm də özünün dediyi kimi sevə-sevə. Balaca mələk deyir ki, o Azərbaycanı, Qubanı çox sevir. Mən Qubayı çox sevirəm. Qubaya gələndə onun ən çox sevdiyi, gəzməkdən doymadığı məkan isə Tarix Diyarşünaslıq Muzeyidir. Muzeyi artıq 5 barmağı kimi tanıyan mələk, yaşının az olmasına baxmayaraq, buradakı hər eksponat haqqında bir muzey bələdçisi kimi danışır. Quba Tarix Diyarşünaslıq Muzeyində daha çox nəyi bəyəndiyini soruşduqda, o bizi qədim mis qablardan ibarət eksponatların və milli qadın geyimlərinin yanına apardı. Bakı, bu da dolduran bir şey. Bunlar daha çox hoşuna gəlir? Evet, amma böyle giyməkdən böyle giyəbilecek misin bunu? Bütün bunlar balaca turist qızı Qubada daha çox maraqlandıran mövzular idi. Bəs ümumiyyətlə, rayona gələn turistlər daha çox nələrlə maraqlanırlar? Quba Turizm İnformasiya Mərkəzinin direktoru Murad Hacıyevin sözlərinə əsasən, turistləri daha çox Qubanın təbiəti maraqlandırır. Amma buna baxmayaraq, onlara Qubanın tarixi məkanları haqqında da məlumat verilir. Quba Tarix Diyarşünaslıq Muzeyinin direktoru Məryəm Hacıyeva bildirdi ki, Turizm İnformasiya Mərkəzi tərəfindən rayona gələn turistlər Qubanın bütün istirahət zonalarının, eyni zamanda da tarixi məkanlarının dəqiq göstərildiyi xəritələrlə təmin olunur ki, bu da rayonun qonaqlarına Quba haqqında ilk təəssüratların formalaşmasında yardımçı olur. Gələn turistlər, yəni biz muzeylərdə tarixi abidələrlə bağlı bölməmiz var ki, ekspozisiyada. O bölmədə onlar tanış ola bilirlər bununla. Bir də ki, Turizm İnformasiya Mərkəzi bizə Quba ilə bağlı, Respublika ilə bağlı ki, kitablar verir. O kitabçıları da biz bukletləri gələn turistlərə təqdim edirik. Gələn turistlər əsasən məscidlərimizlə maraqlanırlar. Tarixi yerlərimiz bildiyimiz kimi çoxdur. Tarixi körpülərdir ki, bizdə tikilən, tarixi kurqanlarımız var bizim nə qədər. Yəni, bu sadalamaqla bitməyən tarixi abidələrimizin sayı hesabı yoxdur. O səbəbdən də turistlərin də böyük marağına səbəb olur. Yəni, muzeyə gələn hər kəs bunlardan maraqlanır. Uşaqlar hər zaman sözün düzünü danışır, deyirlər. Kiminsə qulağına xoş gəlsin deyə düşündüyünü deməkdən çəkinməyənlər də uşaqlardır. Belə olan halda tarixin nə olduğunu tam anlamda hələ anlaya bilməyən mələk Qubanın tarixinin sehrinə düşürsə, demək ki, rayonun göz oxşayan təbiətindən ağız dolusu danışanda, onun tarixi məkanlarını da tanıtmağa, qədim abidələrimizlə öyünməyə dəyər.